Salam qardaş, budur maşın. Bəli, budur qardaş. Hə, deməli belə. Qayda bir, özünü maşının başı çıxım kimi göstər. Qardaş, sən bilirsən də bu maşının adı niyə Kiadır? Yox qaqa, bilmirəm. Niyə Kiadır ki? Deməli qaqa, bilmirsənsə mən sənə deyim də. Bax bu maşının sahibi, bu firmanın sahibinin qızı karate ilə məşğul olub. Orada Kia belə. Ona görə qızının xətrinə dəyməyib adını Kia qoyub. Maraqlıdır qaqa, bilmirdim. Yaxşı qardaş, bax bu maşının sonu neçə deyirdin sən? Son 19 min də ver götür. Qayda 2, maşında nəsə problem tap və qiyməti öldür. Qaqa, bu maşına baxıram ki belə, bu deyəsən obşi kraskalanıb hə. Qaqa, bax bunun rolu da dönmür heç. Qardaş, maşını xodda ki dönsün də. Nəysə. Qaqa, bax görsən bunun hər yeri tozdur. Belə olmaz axı. Bax, bax, bax görsən bax bu belə yerlənməli deyil. Allah nə bilim qaqa, normal şeylər deməcə bunlar. Qaqa, sən gəl bazarı öldürmə. Bunu mənə 10 minə ver, götürüm gedim də mən. Hə, nə 10 min, yox bir havayı. Vəbşe satmıram, aç ki, çıx get oyna. Qayda 3, bacardığın kimi ağlamağa başla. Ay qaqa, elə deyil, vəziyyət başqa cürdür, bura. Bir dənə otur maşına pabratçıq söhbət eləyək. Qaqa, sənə deyirəm ki, vəziyyət o deyil də, sən bu maşını endirim elə, götürüm gedim də Ay, mən. sən də mənə başa düşdün ay qardaş, alınmır axı. Nə oldu qardaş? Bax mən bu sözləri sənə demək istəmirdim. Nə oldu? Yadıma düşəndə ürəyim ağrıyır. Denən Bax görüm. biz özümüz çox kasıb bir ailə olmuşuq. Sən bilirsən ki, mənim böyrəyimin biri yoxdur. Ayda. O vaxtı mənim atam böyrəyimi kasıbçılıqdan birini 10 manata satmışdı. Bax sən indi maşını mənə verməyəcəksən. Bilirəm, sən də kövrəldin. Maşını mənə satmayacaqsan, mən çox pis olacağam, depressiyaya düşəcəm, səhərə kimi ağlayacağam. Yaxşı qardaş. Başa düşürəm səni, mən özüm də kasıbçılıq ən yarar yerimdir. Versən maşınıma. 5000 halal xoşum Verirsən qardaş. 5000 halal xoşum. Düş maşından, düş. Gözlə bir açar ver. Düş maşından, düş. Alabama Sağlıqla yol, sür. yolun qırağına içi gedərsən. Düş maşından. Sağlıqla sür Tez ol, qardaş. da, biraz tez ol. Sağlıqla Düş sür maşından. qardaş. Sağlıqla sür. Sağ ol. Alo. Brat, sən o bir dənə Kia tapmışam. Sən o bunu təcili 15 minə qoyaq əldə getsin. Bomba kimi sən o davay gəlirəm qardaşım.